Salam, dəyərli ingilis dili öyrənənlər, ingilis dili danışıq praktikası etmək istəyənlər. Yenə bir yerdəyik, yenə danışıq praktikası edəcəyik. Bilirəm, bu canlı yayımdır, hələ hamı burada deyil. Birazdan notifikasiyalar gedəcək və iştirak etmək istəyənlər qoşulacaqlar. Amma bu video Instagram'da da qalacaq, YouTube'da da qalacaq və bəlkə də digər sosial şəbəkələrdə də qalacaq sizin sonradan istifadə edə bilməyiniz üçün. O səbəbdən də biraz gözləyirik əvvəlcə. Gözləmə müddətində də mən sizə məlumatlar verirəm. Ona görə gözləyirik ki, izləyicilər yavaş-yavaş toplaşsın, sonra danışıq praktikamıza başlayaq ingilis dilində. Deməli, bu gözləmə müddətimizdə danışım ki, biz burada nə edirik, niyə edirik? Burada məqsədimiz ingilis dilində danışıq bacarığımızı inkişaf etdirməkdir və məşq etməkdir, praktika etməkdir. Bununla bərabər həm də ingilis dilində söz ehtiyatımız artır, qeyri-iradi şəkildə, əzbərləmədən. Və ingilis dilində dinləyib anlama bacarıqlarımız inkişaf edir. Mən deməli bu materialları, hansı ki sizdən soruşduğum materialları, cümlələri real ingilislərin yazmış olduğu hekayələrdən götürürəm. Hekayələr çox gözəldir. Orada keçmiş zamanda istifadə olunur, indiki zamanda, gələcək zamanda, demək olar ki, bütün zamanlardan istifadə olunur və əsasən də elə hekayələr seçirəm ki, sizin gündəlik danışıqlarda istifadə edəcəyiniz sözlərin olduğu hekayələr olsun. Yəni, budur. İstəyirsiniz, başlayaq. Artıq 3 nəfər var burada. Kifayətdir, məncə 3 nəfər. Həmişəki qaydada neynirik? Mən Azərbaycanca sizə cümlələri deyirəm. Siz də sadəcə onları ingiliscə deməyə çalışırsınız. Ardından mən onların düzgün ingiliscə tərcüməsini deyəcəm və sizin beyinləriniz səhvlərinizi öz-özünə avtomatik şəkildə düzəldib get-gedə sizdə mükəmməl ingilis dili bacarığı formalaşdıracaq. Yaxşı. Deməli, başlayaq. Başlamazdan əvvəl indi deyim, sonra yenə deyəcəm. Kim iştirak etmək istəsə mənimlə bərabər, bir nəfəri canlıya bağlaya bilərəm. Mümkün olsaydı 2 və 3 nəfəri də bağlamaq istəyərdim. Amma bilmirəm, burada mümkün olur, yoxsa yox. Onu da yoxlamaq olar. Yəni, istək göndərə bilərsiniz, sizi də bağlaya bilərəm. Mən soruşaram, siz cavab verməyə çalışarsınız. Necə ki, digərləri öz-özlərinə cavab verməyə çalışırlar. Daha da maraqlı olar. Yaxşı, birinci cümləmiz belə bir cümlədir. Deməyə çalışın. Kristina idman zalında məşqlərini edirdi. Və yaxud da Kristina idman zalında idmanlarını edirdi. Kristina idman zalında məşqlərini edirdi. Və yaxud da idmanlarını edirdi. Deyirəm, Kristina was doing her exercises in the gym. Kristina was doing her exercises in the gym. Yaxşı, Kristina was doing, yəni Kristina edirdi her exercises, onun məşqlərini, yəni idmanlarını, in the gym, idman zalında. İndi bu cümləni deməyə çalışın, onun qarnı ağrımağa başladı. Onun qarnı, yəni mədəsi, mədə və yaxud da qarın kimi tərcümə olunur. Onun qarnı və ya mədəsi ağrımağa başladı. Her stomach began to hurt. Her stomach began to hurt. Her stomach, yəni onun qarnı, mədəsi. Began başladı, to hurt
ağrımağa. Amma o dayandırmadı. Yəni idmanını dayandırmadı. Amma o dayandırmadı. Amma o dayandırmadı. Yəni idmanını dayandırmadı. But she did not stop. But she did not stop. Bir də yeri gəlmişkən deyim, bu səs yaxşı gəlirmi yoxsa yox? Birinci onu zəhmət olmasa mənə deyin. Tam səlis eşidə bilirsinizmi səsimi? Rahat eşidə bilirsinizmi? Onu deyin mənə. Ondan əlavə də artıq 6 nəfər var burada. 7 olduq. Yenə təklif edirəm. Kim istəsə istək göndərə bilər. Onu da qoşaram canlıya. Bir yerdə işləyərik. Yəni sualları verərəm ona, o da cavab verməyə çalışar. Digərləri də öz-özlərinə cavab verməyə çalışarlar. Daha maraqlı olar, həm də digər tələbələrin də nə vaxt cavab verdiyi də müəyyən qədər bizə məlum olar. İstəyən buradan təklif göndərə bilər, qoşulma təklifi qoşaram, bir yerdə işləyərik. Yəni ödənişsiz fərdi dərs kimi olar həm də həmin şəxsə. Yaxşı, indi bu cümlə ilə davam eləyək. O gecə o daha çox qalmağa qərar verdi. O gecə o daha uzun qalmağa qərar verdi. Belə. O gecə o daha uzun, yəni daha çox qalmağa qərar verdi. She decided to stay longer that evening. She decided to stay longer that evening. She decided, o qərar verdi, to stay qalmağa, longer, yəni daha çox, that evening, yəni o gecə deyə, that night gecə demişdik. That night, o gecə, that night. Üzürlü sayın, arada belə şeylər ola bilər hamımızda, that night. Yaxşı. İndi bu cümləni deyin. O sakit oturub televizora baxa bilmirdi. O sakit oturub televizora baxa bilmirdi. She couldn't sit quietly and watch television. She couldn't sit quietly and watch television. She couldn't sit, yani o oturabilmirdi, quietly, sakit, and watch television ve televizora bakabilmirdi. Yani televizor izleyebilmirdi. Bir de təklif edeyim. İstəyirəm ki sizlerden kimsə qoşulsun, bir yerdə işləyək. Bax, görürsünüz, yazırsınız ki, biraz vaxt verin. Bunu tam ayarlaya bilmirəm. Kimsə qoşulsa, bir yerdə işləsək, mən ona suallarımı versəm, o cavab verməyə çalışsa, dediyim kimi, həm də ödənişsiz dərs olacaq həmin şəxsə, fərdi dərs kimi bir şey olacaq. Digərləri də ona baxıb, o müddətdə öz-özlərinə cavab verə bilərlər. Ürəkli bir şəxs axtarıram. Kim ürəklidirsə gəlsin, yəni qorxmağa ehtiyac yoxdur, hamımız öyrənirik. Köməkləşib yavaş-yavaş bir yerdə işləyəcək. Bir nəfər qoşulsun, bir nəfər qoşulsun. Kim qoşulmaq istəyir desin mənə, bilmirəm. Mən eləməmişəm belə bir şey, amma bilirəm ki, bu funksiyası var Instagramın. Yəqin ki, istək göndərsəniz, orada görünəcək ki, qoşulmaq istəyir. Mən də qəbul eləyəcəm və artıq qoşulmuş olacaq deyə düşünürəm. Yaxşı gözləyirəm. Kimsə qoşulsun, amma belə gözləmirəm, dərs davam eləsin. Deməli, indi bu cümləni deməyə çalışın. Salam deyənləri mən də salamlayıram bu arada. O aeroportda olmalı idi. O aeroportda olmalı idi. O aeroportda olmalı idi.
aeroportta olmalıydı. She had to be at the airport. She had to be at the airport. She had to be. O olmalı idi keçmişdə. Əgər she has to be desək, o olmalıdır. Keçmişdə olanda she had to be. O olmalı idi at the airport, aeroportda. İndi deyin ki, o suallar üçün hazır olmalı idi. O suallar üçün hazır olmalı idi. O suallar üçün hazır olmalı idi. She had to be ready for the questions. She had to be ready for the questions. She had to be, o olmalıydı, ready, hazır, for the questions, suallar üçün. Yaxşı, indi bu cümləni deyin. O idman zalının ətrafına baxdı, yəni içəridə ətrafına. O idman zalının ətrafına baxdı. She looked around the gym. She looked around the gym. She looked around, yəni o ətrafa baxdı. The gym olur idman zalının. She looked around the gym, yəni o idman zalının ətrafına baxdı. İndi biraz uzun cümlə deyəcəyik, hazır olun. Demək, sıxlıq idi. Və aparatların çoxu məşğul idi. Sıxlıq idi, yəni çox adam var idi, çoxluq idi və aparatların çoxu məşğul idi. Bir də təkrarlıram ki, yadınızdan çıxmasın, düşünüb danışdıqca. Sıxlıq idi, yəni o sıxlıq idi, idman zalı. Sıxlıq idi və aparatların çoxu məşğul idi. Yəni idman aparatlarının. It was crowded and most of the machines were busy. It was crowded and most of the machines were busy. It was crowded, yani sıxlıq idi. Sıxlıq idi. And most of the machines yani aparatların çoxu were busy, məşğul idi. Most deyəndə, yəni biraz daha çoxu da. Kərimli namaz yazməlidim bu cümlələri. Mən deməkdə çətinlik çəkəcəm, ona görə qoşulmuram. Narahat olma namaz, burada problem yoxdur. Sadəcə olaraq nə bacarırsansa onu deyə, onsuz da hamı çətinlik çəkir, hamı öyrənir. Və hamı da görsün ki, belə olur, öyrənmək belə olur. Və tədricən formalaşacaq hamısı. Onsuz da heç kim birdən-birə öyrənmiş ki, hamımız öyrənəndə çətinlik çəkə-çəkə öyrənmişik. Narahat olma, qoşulmaq istəsən, qoşul. Yəni, başqa digərdə kim qoşulmaq istəsə, qoşulsun, bir yerdə işləyək. İki nəfər işləyəndə digərləri üçün də daha yaxşı olur ki, o müddəti tənzimləyə bilir. Bir dəqiqənizi alım. Yaxşı. Deməli, davam eləyirik. İndi bu cümləni deyin. İnsanlar yay haqqında düşünməyə başlayırdılar.
İnsanlar yay hakkında düşünmeye başlayırdılar. İnsanlar yay hakkında düşünmeye başlayırdılar. İnsanlar yay hakkında düşünmeye başlayırdılar. People were beginning to think of the summer. People were beginning to think of the summer. People, insanlar, were beginning, başlayırdılar, to think, düşünmeye, of the summer, yani yay hakkında. Şimdi bir de benzer bir cümle deyin. Deyin ki, onlar çimerliğe gitmek hakkında düşünürdüler. Onlar çimerliğe gitmek hakkında düşünürdüler. They were thinking to go to the beach. They were thinking to go to the beach. They were thinking, yani onlar düşünürdüler, to go, gitmeyi, to the beach, çimerliğe. Yaxşı. İndi deyin, Kristina ağırlık kaldırma otağına daxil oldu. Kristina ağırlık kaldırma otağına daxil oldu. Hə, namaz istek göndərə bilmədi indi. Bu namaza kömək eləyim, mən göndərim istek. Deyə bilərsən. Cümləmiz buydu. Kristina ağır çəkilər otağına deyək. Ağır çəkilər otağına girdi. Daxil oldu, girdi. Salam mədəm, hər vaxtınız xeyir. Zülfü sayın, aşağıdayım, məhlədə qaranlıqdır bura biraz. Bir dəqiqə, mən də bunu taxım. Salam namaz. Salam mədəm, hər vaxtınız xeyir. Zülfü sayın, məhlədəyəm, bura biraz qaranlıqdır. Yox, heç bir problem yoxdur. Belə davam edə bilər. Əsas səsdir. Səsi eşidək ki, həm də iştirakçılar görsünlər ki, necə olur. Yəni, bu cavab verənlər necə, hansı müddətdə cavab verirlər? Bunlar da ona görə tənzimləsinlər, mən də ona görə tənzimləyim dərsi. Demək, namaz, biz ikimiz işləyirik və hamı da bizə baxsın, sənlə bərabər onlar da cavab verməyə çalışsınlar. Cümləmiz belə bir cümlədir, tələsmə, sadəcə cavab verməyə çalış. Kristina ağırlıqların olduğu otağa girdi. Tələsmə, necə deyə bilirsən de, səhv, düz, fərq yoxdur. Kristina girdi ağırlıqlar otağına, yəni ağırdaşlar otağına. İdman zalında olur ağırdaşlar otağı. Bilmədiyin hissələri Azərbaycanca deyə bilərsən. Kristina go into room of the gym, idman zalı dedim mən. Çox gözəl, çox gözəl, bunu istəyirəm. Sadəcə ifadə etməyə çalış. Müəyyən dərəcədə başa düşülür. Bunun düzgün forması belədir. Kristina went into the weights room. Kristina went into the weights room. Niyə went into olur? Kristina went into, keçmişdə olub axı. Kristina went into, girdi. Girdi. The weights room, ağırdaşların olduğu otağa. Weights room, ağırlıq otağı deyirlər buna. Ağırdaşların olduğu otağa, ağırlıq qaldırma otağı. Əla. İndi bu cümləni deməyə çalışaq. Demək, Kristina öz ağırlığını seçdi. Kristina öz ağırlığını seçdi. Seçdi. İstədiyim də. Kristina öz ağırlığını seçdi.
bilmədiyin hissələri Azərbaycanda deyə bilərsən. Kristina seçdi, burasını de. İnternet getmiş deyəsən məndə müəllim. Seçsi bilmirəm müəllim sözünü. İstəmək went da səhv eləmirəmsə. Kristina went her ağırlıq bilmirəm onun için. Wait. Kristina chose daha doğrusu. Kristina chose, Kristina seçdi. Her weight, öz ağırlığını. Yani öz istediği ağırlığı. Kristina chose her weight. Kristina chose her weight. Demeli, indi belə bir cümlə deyək. O kürəyi üstə uzandı. O kürəyi üstə uzandı. Tələsmə deməyə çalış. Nə edə bilirsən onu de. Deyə bilmədiklərə mən kömək eləyəcəm. O uzandı. Birinci onu denə. O uzandı. Uzanmaq sözünü bilmədim müəllim. O sözünü bilirsənsə o'yu de. Uzanmaq müəllim bilmədim. Aynen var. Uzanmaq leydi. Ley. Ley. She lay kürək üstündə namaz elə qarşıdım ki, qorxdum, dedim bəlkə nəsə olur, mən də istəyirdim, durum qalsın. Tərəfdən də zəhk gəldi müəllim ki, adam da var, hərə bir tərəfdən məni çağırdı, elə məhzdə qaldım, bilmədim hansı tərəfə baxam. Bilmədim hansı tərəfə baxam müəllim. Ev yox, Kristina uzandı, on her back, yəni kürəyi üstə, on her back deyəndə kürəyi üstə deməkdir. Kristina lay on her back. Mən dedikcə sən də təkrar elə. Kristina lay on her back. Kristina lay her Kristina lay on her back. Back. Namaz bir sən nəyə oxşuyur bu? Santaya uzandı mənim. Bir dənə bir canlı yayımı deyirəm. O bir İranlı bir xanım var idi. Həzər xanım. Nə oxudum, keçmişim. Yada gəlir oxur deyə nə oxudum, keçmişim. Pistəni qatan oğlan. Vallahi mənim baxmamışam. Baxmamsan, xarici bir ingilis, amerikalıdır. Güya amerikalı ya Azərbaycanca öyrədir. Bir anlıq o mənzərə yadıma düşdü. Valla artıq birinci səfərdir məlim, biraz canlıya da qoşurlar. YouTube-da olmuşdu, burada olmamış. Elə mən də heç belə qoşulmamışam, üzvəyüz Instagram-da. Deməli, indi bunu deyək. Deyək ki, o arxasına baxmadı. O arxasına baxmadı. She don't look her back. Əla, çox gözəl. Mən tam başa düşdüm. Amma bunun tam düzgün forması belədir. She didn't look behind her. She didn't look behind her. She didn't look, yəni o baxmadı. Behind her, onun arxasına. Behind arxa deməkdir. Amma sən dediyin də tam anlaşılır, başa düşülür. Yaxşı, indi deyək ki, amma o bilirdi ki, orada başqa kimsə var idi. Amma o bilirdi ki, orada başqa kimsə var idi. Amma o bilirdi ki, orada başqa kimsə var idi. But she know there is anywhere there, orada, belə bir şey. Çox gözəl, çox gözəl. Yox, başlığı haradasa başa düşüldü. But she knew, amma o bilirdi ki, there was, orada var idi, somebody else there. Başqa kimsə. But she knew there was somebody else there. But she knew that somebody else there was somebody else there. Belə, sadə, biraz uzun cümlədir, amma problem yoxdur, yavaş işləyəcək. Çarşıdan uzun cümlələr bölüm, bir yerdə rahat işləyək. İndi bunu deyək. Deyək ki, o gözlərini yumdu. O gözlərini qapadı, yumdu. Yumdu sözünü bilmədim mənim. Yumdu nədir? Bağladı. Close. Close, bağlaması. She closed her eyes. Alo. She closed her eyes. Eyes, she bəli. Closed her eyes. Bəli. İndi bunu deyirik.
Ve o sevimli resim hakkında düşündü. Onun sevimli resmi hakkında düşündü. Ve demeyeyim, o onun sevimli resmi hakkında düşündü. O onun sevimli resmi hakkında düşündü. She think her sevimli cute sevimli neymeli? Favorite. Sevimli resmi hakkında düşündü. Resim sözü bilmiyorum. She think about her sevimli resim bilmedim benim. She thought, o She düşündü, thought. about her favorite painting. She thought, o düşündü, about hakkında her favorite painting, onun sevimli resmi. Ya şimdi bu cümleni diye. Bu adeten ona kömək edirdi. Bu Aslında adeta ona cümle kömək belədir. edirdi. Aslında cümle Bəli. tam olarak belədir. Bu adeten ona ağırlığı kaldırmağa kömək edirdi. Ama biz birinci bu hissəni deyək. Bu adeten ona kömək edirdi. Sonra deyərik ağırlığı kaldırmağa. Bu adeten ona kömək edirdi. Gəlirəm 2 dəqiqə. Bu adeta ona kömək edirdi. It's usually help This usually helped her. Müəllim, üzr istəyirəm. Qapının ağzında məni gözləyirlər. Və her. mənim Hiçbir üzrünü problem sayın. Dərsə yoxdur. qayıdacağım. Prosto məni vallahi qapının ağzında gözləyirlər. Bir dənə ora çıxıb baxmalıyam. Narahat Üzrünü sayın olma, müəllim. narahat olma. Ayrıl, bu mən ayırarım səni. Ayrıl, sonra da tək davam edeyim, sonra Oldu, gələrsin. Ya da oldu. kim istəsə qoşula bilər. Oldu müəllim. Oldu, çox sağ ol, namaz təşəffüf edirəm. Oldu. Mən sağ olun. Siz sağ olun müəllim. Hər Yaxşı, namaz getdi. Başqa kimsə könüllü vardısa, qoşulmaq istəyən qoşula bilər. Bir yerdə işləyərik. Görürsünüz necə yaxşı olur bir yerdə işləmək. Mən inanıram ki, digərləri də bu əziyyətləri çəkir və bu digərlərinə də kömək olur. Onlar da daha yaxşı işləyə bilirlər bir yerdə. Gözləyirəm, kim istəyirsə qoşulsun bir yerdə işləyək. Həm onun özü üçün faydalı olsun, həm də digərləri üçün. İstəməyən də eybi yoxdur. Yəni mən yenə belə davam edirəm. Təxminən hiss edəcəm ki, nə qədər müddətə cavab verərsiniz cümlələrə və mən onların düzgün cavabını deyəcəm. Yaxşı, harda qalmışdıq? Deməli, o gözlərini, o adətən ağırlığı, bu adətən onun ağırlığı qaldırmağına kömək edirdi. Bu adətən onun ağırlığı qaldırmağına kömək edirdi. İndi bunun ilk hissəsindəydik. This usually helped her. Digər hissəsindəyin ağırlığı qaldırmağına. Rasim Qulamov, mövzu yoxdur. Sadəcə Azərbaycanca cümlələr deyirəm. Siz onları ingiliscə deməyə çalışıb, danışıq bacarığınızı inkişaf etdirirsiniz. İndiki istədiyimiz belədir, ağırlığı qaldırmağına. To lift the weight. Tam cümləmiz belə idi. Bu adətən onun ağırlığı qaldırmağına kömək edirdi. This usually helped her to lift the weight. This usually helped. Bu adətən kömək edirdi. Her ona to lift qaldırmağa, the weight ağırlığı. Yaxşı. Alim getdi və sabah qoşulmaq arzusundadır. Sabah dərsimiz olsa inşallah nəzərə alarıq. Deməli, növbəti cümləmizi işləyək. Növbəti cümləmiz belə bir cümlə olsun. Deməli, rəsim ona qəribə bir his verdi. Rəsim, yəni o təsvir, rəsim, düşündüyü o rəsim ona qəribə bir his verdi. Rəsim ona qəribə bir his verdi.
The painting gave her a strange feeling. The painting gave her a strange feeling. The painting, resim, gave, verdi her ona a strange feeling, garibe bir his. Şimdi bu cümleni demeye çalışın. Kırmızı güller onu korkmuş hissettirdi. Biraz çətin cümlədir. Salam deyənləri mən də salamlayıram. Qırmızı güllər onu qorxmuş hiss etdirdi. Yenə təşrif edirəm, kim istəyirsə canlıya qoşula bilər, bir yerdə işləyə bilərik, digərlərinə də kömək ola bilər. Deyirəm, adətən hamı istəyir ki, ödənişsiz dərs əldə eləsin, fərdi dərs keçsin. Burada baxıram ki, heç kim istəmir. Yəqin ki, bu o səbəbdəndir ki, fikirləşirlər ki, çətinliklər olar, deyə bilmərik, biraz pis olar, amma bunda heç bir problem yoxdur. Sən hamı öyrənir, hamı bilir ki, hamı öyrənir və hamımız öyrənəndə çətinliklə öyrənirik, öyrənmişik. Demək, növbəti cümləmizlə davam eləyək. Növbəti cümləmiz nə idi? Hə, qırmızı güllər onu qorxmuş hiss etdirdi. Qırmızı güllər onu qorxmuş hiss etdirdi. The red flowers made her feel afraid. The red flowers made her feel afraid. The red flowers, yani qırmızı güllər, made her feel, onu hiss etdirdi, afraid, qorxmuş. Sual var ki, sırf təmiz danışığı neçə aya öyrənmək mümkündür? Bu, şəxsin potensialından asılıdır. Bir də ki, gündəlik ayırdığı vaxtdan asılıdır. Bir də seçdiyi metoddan. Yəni, bu metodla işləyən bir şəxs, tutaq ki, hər gün belə Azərbaycanca sözləri ingiliscə deməyə çalışır və daha sonra onun düzgün formasını eşidir. Hər gün bunu eləyir, tutalım ki. Və buna əlavə olaraq da, hər gündə ingilislərin danışıqlarına baxır, videolarına baxır, filmlərə, seriallara. Əgər bir şəxs tutalım ki, bu qaydada öyrənmə prosesini davam etdirirsə, məncə 6 ay dayanmadan hər gün bunu eləsə, eyni ingilis kimi danışar. Eyni ingilis kimi danışar. Yəni, bir ingilis necə danışırsa, elə danışar. Amma nəyi? İndiyə qədər eşitdiyi və praktika etdiyi şeyləri. Əsas eşitməkdir. Onun praktikanın da çox deməli, əhəmiyyəti var, amma nə qədər çox eşitsə, sonra o qədər də yaxşı danışa biləcək. Eşitdiklərini də iştirak edə biləcək. Belə. Asan öyrənmək yolu nədir? Sualı var. Asan öyrənmək yollarından biri elə budur. Çox sadədir. Sadədən mürəkkəbə doğru gedirsiniz. Sadə cümlələri əvvəlcə deməli, Azərbaycancasından ingiliscəyə çevirməyə çalışırsınız. İstəyirsiniz onları ingiliscə deməyə, sadə cümlələri. Hər gün bunu eləyirsiniz. Yavaş-yavaş çətinləşdirirsiniz. Onsuz da çətinləşəcək, çətinləşməyə ehtiyacı yaranacaq. Bu da sadə. Çox üsullar var. Mənim YouTube kanalıma daxil olub, YouTube-da Elnur Akifoğlu yazsanız kanalım açılacaq. Orada playlistlərə daxil olub görə bilərsiniz. Mən orada ən sadə öyrənmə sistemləri ilə, özümün təkmilləşdirdiyim sistemlər ilə dərslər hazırlamışam. Orada dərslər də var, ardıcıl dərslər. Onlardan da istifadə edə bilərsiniz. Sizin üçün daha asan olar öyrənmək. Yaxşı, davam eləyək digər cümlə ilə. Digər cümləmiz nə idi? Deməli, harada qalmışdıq? O, ev haqqında düşünməyə qərar verdi. O, ev haqqında düşünməyə qərar verdi. She decided to think about home. She decided to think about home. She decided, yəni o, qərar verdi, to think, düşünməyə, about home, ev haqqında.
İndi bu cümləni deməyə çalışın. Arada sadə cümlələr də olsun, çox sadə. Bu da çox sadə cümləmiz. O daha yaxşı idi. Yəni onun ev haqqında düşünməyi. O daha yaxşı idi. Yenə təklif edirəm, canlıya qoşulmaq istəyənlər qoşula bilər. Məndən bir yerdə işləyərik dərsi. Digərləri də o şəxsə baxıb daha yaxşı işləyə bilərlər dərsi. O daha yaxşı idi. That was better. That was better. That was better. Daha yaxşı idi. İsmail yəqin ki İsmaildir. İsmail, nə yaxşı qoşulmaq istəmirsən? Sən axı belə şeylərə maraqlıydın. Yaxşı. Demə uzun cümlədir. İki hissəyə bölüb deyəcəm. Davam eləyərik. Demək, deyin ki, bir neçə dəqiqədən sonra o hazır idi. Nəyə hazır idi deyəcək. Bir neçə dəqiqədən sonra o hazır idi. Burasını deyin. Sonrası da belədir ki, ağır çəkini başı üzərinə qaldırmağa. Onu hələ demirik. Deyirik ki, bir neçə dəqiqədən sonra o hazır idi. After a few minutes, she was ready. After a few minutes, she was ready. After a few minutes, yani bir neçə dəqiqədən sonra, she was ready, o hazır idi. İndi nəyə hazır idi o hissəsini deyək. Deməli, ağır çəkini başı üzərinə qaldırmağa. Ağır çəkini başı üzərinə qaldırmağa. To lift the heavy weight above her head. To lift the heavy weight above her head. To lift the heavy weight above her head. To lift kaldırmağa, the heavy weight ağır çəkini above her head başı üzərinə. After a few minutes she was ready to lift the heavy weight above her head. Yaxşı. Davam eləyirik. İndi bu cümləni deməyə çalışın. Bu çox uzun cümlədir. Bunu da bölmək lazımdır iki hissəyə. Amma içində sizə lazım olan ifadələr var. İstəyirəm birinci tam deyək, sonra bölək iki hissəyə. Bu belə bir cümlədir. Daniel idman zalının idarə edəni, menedjeri, da menedjer deyirlər. Biz menedjer deyirik. Menedjeri, idman zalının menedjeri ofisində oturub deməli, izdihamlı idman zalı istiqamətində baxırdı. Biraz çox uzundur, gəlin bölüm. Birinci bu hissəni deyin. Deyin ki, Daniel idman zalının menedjeri ofisində oturdu, oturmuşdu. Daniel idman zalının menedjeri ofisində oturmuşdu. Birinci bu hissəni deyin. Daniel, the gym manager, sat in his office. Daniel, the gym manager, sat in his office. Daniel'in adıdır. The gym manager, yani idman zalının menedjeri, idare edeni, sat oturmuştu in his office, onun ofisinde, yani iş otağında. Diğer hisse neydi? Demek ki kapıdan izdihamlı İdman zalı istiqamətində baxaraq. Kapıdan izdihamlı idman zalı istiqamətində baxaraq. Birinci deyirsiniz baxaraq, sonra deyirsiniz kapıdan.
Kapının yani arkasından da, kapının arkasından, kapıdan o mənada izdihamlı, sonra istiqamətində izdihamlı idman zalı, yani sıx, məşğul idman zalı, sıx idman zalı istiqamətində. Yaxşı, deyin görək. Looking out of the door towards the busy gym. Looking out of the door towards the busy gym. Looking bakarak out of the door kapıdan towards yani istiqamətində the busy gym izdihamlı idman zalı. Yani sıx, məşğul idman zalı, çox adam olan. Demək sual var. İstiqa deyir ki, müəllim, who ilə demək olar bunu? Olar, olar, hu ilə də demək olar. Sonra, davam eləyək, növbəti cümləmiz. Növbəti cümləmiz. Növbəti cümləmiz nə olsun? O, Kristina haqqında düşünürdü. O, Kristinanı düşünürdü. O, Kristina haqqında düşünürdü. He was thinking about Christina. He was thinking about Christina. He was thinking, o düşünürdü, about Christina, yani Christina'nı, Christina hakkında. İndi bu cümləni deyin. O, onun xoşladığı cür adam idi. Yani kızı nəzərdə tutur, təbii ki, yani insan idi. O, onun xoşladığı cür insan idi. O, onun xoşladığı cür insan idi. O, onun xoşladığı cür insan idi. She was kind of person he liked. She was kind of person he liked. She was, o idi, kind of person, yani cür insan, cür şəxs. He liked, o xoşlayırdı. Birləşəndə olur, yani o, onun xoşladığı cür insan idi. O hiss edirdi ki, onlar dost ola bilərlər. Yani o, onların dost ola biləcəyini hiss edirdi. O, onların dost ola biləcəyini hiss edirdi. O, onların dost ola biləcəyini hiss edirdi. He felt they could be friends. He felt they could be friends. He felt, o hissedirdi, they could be, onlar olabilirdi, friends, dostlar. Yani they could be friends, dost olabilirdiler. İndi deyin ki, Daniel'in bir, demeli, onun məmləkətində bir sevgilisi var idi. Yani girlfriend, daha hatırladım, girlfriend'i var idi. Daniel'in məmləkətində, məmləkət sözü bizim də sözdə aslında məmləkət. Da bunu da ingilis səhsini demirəm, siz tapın. Daniel'in məmləkətində bir sevgilisi var idi. Məmləkət, yəni onun doğulub böyüdüyü, əvvəllər yaşadığı şəhərdə. Daniel had a girlfriend in his home city. Daniel had a girlfriend in his home city. Daniel had, Daniel'in var idi, a girlfriend, bir sevgilisi,
In his home city. Mən hür dedim deyə sənzürlü sayın. In his home city. Yəni onun məmləkətində. Öz doğulub böyüdüyü yerdə. Deməli, belə bir cümlədir. Biraz çətindir, amma çalışın deməyə. O, həyatı onsuz daha sakit tapırdı. Daha doğrusu, Türklər bulurdu deyirlər. Biz onu Azərbaycan cazını mən bilmirəm. Yəni, görürdü deyək de. O, həyatı onsuz daha sakit görürdü, sezirdi, hiss edirdi. Ama tapırdı sözünü. İngilizler de tapırdı deyirlər. Türklər bulurdu demirlər İngilizler de. O, həyatı onsuz daha sakit tapırdı. Çok sakit daha doğrusu çok sakit daha burada. He was finding life very quiet without her. He was finding life very quiet without her. He was finding, o tapırdı, yani o görürdü. The life, hayatı, very quiet, çok sakit, without her, onsuz. Onun bu şehirde bir əmoğlusu var idi. Onun bu şehirde bir əmoğlusu var idi. Burada mən dəqiq bilmirəm, əmoğludur, nə bilim. Day oğludur, əm qızıdır, xala qızıdır. Ama ingilisdə bilirsiniz, hamısına eyni deyirlər. Burada onun bir, onun anı var idi. Yəni, əm oğlu, day oğlu, nəsə bir şey var idi. Onun bu şəhərdə bir əm oğlusu var idi, deyək ki. He had a cousin in this city. He had a cousin in this city. He had onun var idi, cousin bir əmoğlusu deyək ki, in this city bu şəhərdə. Bəzən onlar birlikdə pizza yemək üçün çıxırdılar. Bəzən onlar birlikdə pizza yemək üçün çıxırdılar. Sometimes they went out for a pizza together. Sometimes they went out for a pizza together. Sometimes bazen they went out, onlar çıxırdılar for a pizza, pizza yemek için together, birlikte. Devam edirik. Deməli, növbət cümləmiz bu cümlədir. Deməli, sonra rəqs etməyə gedirdilər. Yəni, harda klaplarda, nəsə bir yerdə, burada sadəcə rəqs etməyə gedirdilər. Sonra rəqs etməyə gedirdilər. Then went dancing. Then went dancing. Then, sonra went gedirdilər. Dancing, rəqs etməyə. Yəni, klapda hardasa bir yerdə. Yaxşı. Amma Daniel bir neçə dost tapmaq istəyirdi. Amma Daniel bir neçə dost tapmaq istəyirdi. Amma Daniel bir neçə dost tapmaq istəyirdi. But Daniel wanted to find some friends. But Daniel wanted to find some friends. But ama Daniel istəyirdi to find tapmaq some friends bir neçə dost veya bəzi dostlar belə də tərcümə edə bilərsiniz.
Kristina ilk adam idi ki, yəni ilk insan idi ki, o dostluq etmək istəmişdi. Kristina ilk şəxs idi ki, o dostluq etmək istəmişdi. Kristina ilk adam idi ki, ilk insan idi ki, o dostluq etmək istəmişdi. Kristina was the first person he wanted to make friends with. Kristina was the first person he wanted to make friends with. Kristina idi the first person, ilk şəxs, ilk insan he wanted, o istəmişdi, make friends with, yəni onunla dostluq etmək. Burada with-i mütləq qoymaq lazımdır, çünki o with Kristina dönüb bağlanır. With. Make friends də desəz başa düşüləcək make friends. Make friends bilirsiniz to make friends, dostluq etmək, dostluq qurmaq. To make friends with somebody olur, biri ilə dostluq etmək. Burada işte cümlənin sonuna with-i qoyuruq ki, əvvəldən Kristina demişdi, getsin onu bağlasın. Bunu biz eləmirik. İngilislər belə danışırlar. Biz də öyrəndik onlar necə danışır ki, onlar kimi danışa bilək. O biraz çox uzun cümlələrdir. Onsuz da dərsin sonlarda evi uzun olsun, çətin olsun deməyə çalışır. Nə qədər deyə bilirsiniz deyin. Deyin. Deməli, həmin o həftənin bazar deyək ki, həftə sonlarda o həftə sonu o istəyirdi ona pizza yeməyə çıxmağı təklif etsin. Həmin o həftə sonu o istəyirdi ona pizza yeməyi təklif etsin. Biraz böyle hissələrə sizə rahat olsun. O istəyirdi təklif etsin ona pizza yeməyə çıxmağı. O hafta sonu. He wanted to ask her to go out for a pizza that weekend. He wanted to ask her to go out for a pizza that weekend. He wanted, o istəyirdi, to ask her, ona təklif etmək, to go out for a pizza, yəni pizza yemək üçün çölə çıxmağı, that weekend, o həftə sonu. Yaxşı, görüm yorulmuşuz, mən də biraz yoruldum. Məncə bu qədər bəsdir bu dərslik. Yenə vaxtım olduqca yenə belə canlı dərslər eləyəcəm, amma sizdən xahiş edirəm ki, siz də utanmayın, çəkinməyin, sıxılmayın. Biriniz heç olmasa qoşulun canlı dərsə. Bir yerdə işləyək, mən sizdən soruşurum, siz cavab verməyə çalışın. Digərləri də sizlə bir yerdə işləsinlər. Belə də daha effektiv olur. Çünki mən o vaxtı da tam tənzimləyə bilmirəm ki, siz hansı müddətə cavab verirsiniz ki, cümlələrə. Mən də onun düzgün formasını deyim, həm də sizdə ümumi suallar ola bilir. Məsələn, deyən zaman çətinliklər ola bilir. Belə bunun mən kömək elədikcə bir şəxsə, hamınıza təsir eləyir o. Gələn dərsdən aktiv olun, biriniz ürəkli olun, heç olmasa qoşulun canlı dərsə, bir yerdə işləyək. İnşallah yaxşı olar. Özünüzə yaxşı baxın, hələlik sağ olun, uğurlar arzu eləyirəm sizə. Çalışın ki, buranı doldurun, çünki həyat buradan ibarətdir.